Uşağı oxudum, kredit ödüyüm, pensiyamı yemeyi verim, paltara verim. Kanalımıza müraciət edən Qax şəhər sakini 2-ci qrup Qarabağ əlili Həmidov Asif mövcud yaşayış şəraitindən narazıdır. Sosial problemləri ilə bağlı bir çox qurumlara müraciət etsə də məsələyə baxılacağı bildirilir. Lakin müsbət bir irəliləyiş olmayıb. Həmidov Asif Ramazanoğlu 2-ci qrup Qarabağ əlili Qax rayon sakini 1973-cü ildə anadan olmuşam. Orta məktəbi qurtarıb getmişəm hərbi qulluğa. 92-93-cü ildə Qarabağ müharibəsi gedən döyüşlərdə yaralanmış 2-ci qrup əlili olmuşam. Hal-hazırda da güllənin birini gəzdirirəm öz bədənimdə. Həyatım, mənzil, məişət şəraitim çox bərbad vəziyyətdir. Atamdan, anamdan qalan mirasdır. Yani heç bu mənim adımla da deyil, burada mən istifadəçi kimi yaşayıram. Mənim nə torbağım, nə evim, heç nəyim yox. Bu da mənim vəziyyətim, bu da şəraitim, xarik edirəm. Çəkin, baxın, görün, mən nə şəraitdə yaşayıram. Dağılıb, tökülüb, yedir. Deyilə, uşağım biri texnikumda oxuyur, biri orta məktəbdə oxuyur. Pensiyadır aldığım, pensiyayla mən kreditin içindeyim. İki banka mən kredit ödəyirəm, mən kreditimi ödəyim, bunların yeməyinin, paltarını 400 manat pensiyayla mən hansı birinə çatdıra bilərəm, heç yerə müraciət eləmişəm. Bütün dövlət nazirlikdən tutmuş, Milli Məclisə qədər heç kimi şikayətimə baxanıram, maraqlanıram. Bura hakimiyyətinə dəfələrlə müraciət eləmişəm, evdə məktublarım da var, deyir. Prezidentə də müraciət eləmişəm, Mehriban xanıma da müraciət eləmişəm. Su başımıza tökülür. Işıqdır. Ora su düşür. İndi kim zəmanət verir ki? Bu qəzalı vəziyyət deyil. Bu qəzalı vəziyyətdir. Burada hər an yanğın başıma da uça bilər. Bunlar çürüyüb deyirlər. Heç kim baxış keçirmir. İcra hakimiyyəti də deyir, nazirliyə müraciət edir. Nazirliyə müraciət edirəm deyir, icra hakimiyyətinə müraciət edir. O divarların vəziyyəti. Bu hamısı sudur, altındığı elektrik şnurları, kabelləri. Bu qəzalı vəziyyət deyil. Bəli, məndən sonra növbəyə duranlar ev alıb. Mən demirəm, hamının evi olmalıdır. Burada amma düzgünlük deyil, düzgün aparılmır burada növbəlilik. Mən demirəm, heç kimə ev verilsin, verilməsin. O dövlətin özünün işidir. Amma mən dövlətdə deyirəm ki, mən qəzalı vəziyyətdə yaşayıram. Burada hər an yanğın da ola bilər. Bu başıma da uça bilər, çünki bu 50 ilin evidir, 50 ilin. Mən bunu təmir eləməkdən ötürü, mənə 30-40 min manat pul lazım, mən bunu haradan tapım. Uşağı oxudum, kredit ödüyüm, pensiyamı yeməyə verim, paltara verim, kommunala verim, hansı birinə mən çatdırım, mən ucə tam tanıcıqmışam. Oradan indi o qısa qapanma yaranca, bütün ev eşiyi hamısı yaranacaq, mən də qalacam 2 uşaqla. Çöldə, bayırda, mən nə edeyim, hara müraciət edeyim, kime müraciət edeyim, kime deyim mən bu dərdi, bilmiyorum. Həmidov Asifində bu problemlərin ən qısa zamanda həll olacağına ümid edirik.